Azərbaycanın Qarabağ İqtisadi Rayonunda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası davam edir. Şuşa şəhərinə qar yağması, soyuq hava, dinç aksiyaya qoşulan ekofəalların istəklərinə heç bir əngəl yaratmır. Tələblər dəyişməz olaraq qalır. Hazırda onlar yüksək əhval ruhiyyədədirlər. Aksiya iştirakçıları davamlı şəkildə isti yer, isti çay və qidalarla təmin olunurlar. Etirazçılar yolun Laçın və Xankəndi istiqamətlərində hərəkətə maneə törətmədən üzərində Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırıblar. Şuşadan keçən Xankəndi-Laçın yolunda Rusiya sülh məramlarına məxsus avtomobillərin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb. Bugün indiyədək Xankəndi-Laçın yolunda hər iki istiqamətə hərəkət edən Rusiya sülh məramlarına və Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobillərin sayı 18-ə çatıb. Bu bir daha onu sübut edir ki, yol aksiyanın keçirilməsinə baxmayaraq humanitar məqsədlər üçün açıqdır.